Bunu bildi yox nişil ya dahi nişil bir də icra elədim. Bunu indi icra eləyəcəyik. در مورد dünya malı. Nəyə yığırsan? Yığ da. Yığ, qala, onu al, mına al, villa, haşal, hicrət, nə həm onu qala, həlaldan, həramdan, de təpoya. Gezdə xərcləmir ha bədbəxt. Fəqət hambaldır. Pul hambalıdır. Gedə nə eynirsən axı? Bir belə malı verdin sənə. Süleymanlar gedib dünyada dəsti xali bu dünyadan. Süleymanlar gedib dəsti xali bu dünyadan. Nədən nəyə yığırsan? Onda geçən gecə Cənab-ı Əzrail gəldi. Səlam. Xoş gelim, gəl gedək. Baba paşadı dinən almışam. Gəl gedək ola kürəkənlər basar yerinə, gəl. Gəl gedək, sən xərcləyənmədin, səhv gedə. Bir dənə mərizin hesabını verdin, yox. Bir dənə yetimə başmaq aldın, yox. Bir qıza cəhaz verdin, yox. Məhərrəmdə aşurada ihsan verdin, yox. Bir dənə mədrəsəyə köməkli elədin, yox. Bimaristana köməkli elədin, yox. Oldum pox. Hədə? İndi bu şeyləri çox oxuyuram. Ay Hacı Hüseyin Zakir Kərimi mərağı, sallama qəbrimə şalvar bağıvı, dağrama böyrümə o sözləri. SMS-lərdə var vızdır. Ay Kərimi bunları deyib o xəşləməyənlərə. İftixar Azərbaycanlı Ustad Seyyid Məhəmməd Hüseyni Şəhriyar rəhmətli konkurə şüəradadır. Məndən sonra Kərimidir. Azərbaycanda məndən sonra Kərimidir. Allah tamam şüəralara Ənvər, Müncəvi, Yəhyavi, Qədir, Seyfi, Hacı Qəffari bunlar qalırlar. Şüəralar zəhmət çəkiblər. Allah bəyanların ondan da qəbul eləsin inşallah. Ölənləyə rəhmət, qalanlarına səlamət eləsin. Hamısının ölənlərin ruhunun şadlığına, qalanların salamətinə bir dənə eşqili səlavat. İndi qulaq, mənlə bunu qəşəng deyəcəksiniz. Mərc-i həqqə zindegi fani. Bu həmən.